Belə diqqətli olmaq avtomobil sürücülərinə də pis olmaz. Çünki bəzi sürücülər də qayda qanun bilmədən avtomobillərini idarə edirlər. Yan işıq yandırmaq tamamilə olmaz deyirlər. Sükan arxasında telefonla danışmağı prestij sayırlar. Hələ sürücünün qadın olduğunu görüb özünü göstərənləri demirəm. Bəziləri də ki, sərxoş halda mənzil başına çatmağı qarşılarına məqsəd qoyurlar. Elə bu sonuncular üzərində də dayanaq. Avtomobillər və yollar mənzil başına çatmağımızda bir vasitə olsa da, kiçik bir diqqətsizlik və məsuliyyətsizlik səbəbindən baş verən qəzalar hər gün bir neçə insanı son mənzilə yola salır. Elə sərxoş sürücülərin də içkili halda maşını idarə etməsi həm sürücü üçün, həm də maşında olan digər sərnişinlər üçün son olur. Buna bənzər hadisə bir neçə gün bundan əvvəl Hövsan Zığ yolunun Qum adasına gedən ərazisində qeyd alınmışdı. 24 yaşlı sürücü Kamran Qasımov VAZ-2107 markalı avtomobil Avtomobillə Hövsan qəsəbəsindən üzü Əhmədli istiqamətində hərəkətdə olarkən, əks istiqamətdə yüksək sürətlə hərəkətdə olan Füzuli Müseybovun idarə etdiyi VAZ-2109 markalı avtomobillə toqquşub. Zərbənin təsirindən idarə etməni itirən 07-nin sürücüsü maşını yolun kənarında istifadəyə yararsız olan işıq dirəyinə çırpıb. Nəticədə Jiqulinin sürücüsü Kamran Qasımov ağır bədən xəsarətlər alıb. Digər maşının sürücüsü Füzuli Müseybov və onun sərnişini 14 yaşlı Səkinə Qədim ova müxtəlif bədən xəsarətlər alıb. Bəli, mən içkiliyəm. Amma sən başlısın. Qəzaya səbəb isə VAZ-2109-un sürücüsünün avtomaşını içkili idarə etməsi göstərilib. Digər bir yol nəqliyyat hadisəsi isə Nəsimi rayonu Cavadxan küçəsində baş vermişdi. Hadisə zamanı Tofaş markalı avtomaşının sürücüsü idarə etməni itirərək nəqliyyat vasitəsini yol kənarında dayanan Hyundai markalı avtomaşına çırpıb. Qəza zamanı xəsarət alan olmayıb. Tofaşın sürücüsü ərazidən uzaqlaşıb. Hadisə yerində olan polis əməkdaşları isə bildiriblər ki, qəzanı törədən Tofaşın sürücüsü nəqliyyat vasitəsini sərxoş vəziyyətdə idarə edib. Avtomobili sərxoş halda idarə edənlər 300 manat məbləğində cərimə olunsalar da, bugün belə sürücülərə rast gəlmək mümkündür. Baş Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Kamran Əliyev belə sürücülərə qarşı tez-tez reydlərin aparıldığını bildirdi. İstirahət zonalarına gedən yollarda, eləcə də paytaxt Bakıda gecə saatlarında, yəni bu cür sürücülərin vaxtında aşkarlanaraq sükan arxasından kənarlaşdırılması istiqamətində işlər aparılır. Amma buna baxmayaraq, hər bir sürücü özü də intizamlı olmalıdır. Odur ki, həyatınızı içkiyə qurban verməyə dəyməz. İnsan hər sükan arxasına oturanda ölümlə üz-üzə dayanır. Buna görə də diqqətli olmaq lazımdır. Həm öz həyatınız, həm də başqalarının həyatı üçün.